Prezident İlham Əliyev, xanım Mehriban Əliyeva, ailə üzvləri, dövlət və hökumət nümayəndələri, xalqımızın ümummilli lideri Heydər Əliyevin vəfatından növbəti ildönümü ilə əlaqədar fəxri xiyabanı ziyarət edirlər. Yaşarı dünyasından sonra xalqın yaddaşında qalmaq hər kəsə nəsib olmur. Xalq yalnız sevdiklərini yadda saxlayır və yaşadır. Heydər Əliyev misilsiz xidmətlərinə görə hər zaman vətəni, xalqı üçün əziz olaraq qalacaq. Çünki bu böyük insan öz əməlləri ilə hələ sağlığındaykən tarixin yaddaşında əbədiləşmiş böyük Azərbaycanlıdır. İstedadlı insanlar, böyük şəxsiyyətlər üçün zaman və məkan məhdudiyyəti yoxdur. Onlar heç bir zaman və məkana sığmırlar. Bu, əsrlərin sınağından çıxan və öz təsdiqini tapan bir fikirdir. Zaman onu da sübut edir ki, dünyanın tarixi böyük şəxsiyyətlərin tərcümeyi halıdır. Heydər Əliyevin tərcümeyi halı isə Azərbaycan tarixidir. Azərbaycanın tarixi onun tərcümeyi halıdır. Elə bu səbəbdən də bu biografiya hər zaman dillərdə əzbər olacaq. Onun hakimiyyətdə olduğu 35 ildə Azərbaycana bəxş etdiklərini tarix boyunca heç bir hakimiyyət sahibi etməyib. Əfsanəvi şəxsiyyət, ulu öndər, böyük rəhbər, ümummilli lider, yeni Azərbaycanın qurucusu, xalqın sevimli, unutulmaz oğludur. Bunlar hamısı tək ona aiddir, tək onun ünvanıdır. Çünki o, Azərbaycan salnaməsində təkrar olunmaz rəhbər, qüdrətli dövlət başçısı, fədakar insan kimidir. Çünki o, Azərbaycanı dünyaya tanıtdı, dünyanı Azərbaycana gətirdi. O, Azərbaycanı qorumaq üçün yaşadı, Azərbaycanı yaşatmaq üçün qurub yaratdı. Heydər Əliyevin parlaq duhası onu Azərbaycan xalqının ümummilli liderinə, üstəlik dünya siyasətinin nəhənglərindən birinə çevirdi. Odur ki, Azərbaycan xalqı bu böyük övladı ilə haqlı olaraq olmuş. Mənim həyat amalım yalnız bütün varlığım qədər sevdiyim Azərbaycan xalqına, dövlətçiliyimizə, ölkəmizin iqtisadi, siyasi, mədəni inkişafına xidmət olmuşdur, dedi Heydər Əliyev. İstər Sovet dönəmində, istərsə də müstəqillik illərində qüdrəti və zəkası, böyük müdriklik və uzaq görənliyi ilə Azərbaycanı dünya məmləkətləri sırasında layiqli yerə çıxardı. O, keçmiş SSR-nin ən nüfuzlu siyasətçilərindən biri idi. Bu səbəbdən də Azərbaycan sənin üçün kiçikdir, sən ittifaqa lazımsan deyə onu Moskvaya dəvət etdilər. Amma burada o, həm də onu gözü götürməyən məkirli Qarbaçovların xəyanətinə tuş gəldi. Vətəninə döndü. Bu qayıdış isə daha möhtəşəm oldu. Ümidlə, inamla yolunu gözləyən xalqının arzusu ilə ikinci dəfə Azərbaycan adlanan böyük və müqəddəs meydana gəldi. Tək gəldi. Amma milyonları öz ətrafında bir bayraq altında birləşdirə bildi. Sözünün qüdrəti ilə inandırdı hər kəsi. Əməlləri ilə sözünü gerçəyə çevirdi. Düzgün, ağıllı siyasətlə hər şeyə nail oldu. Meydana silahsız gələn bu insan qüdrətli Azərbaycan ordusu yaratdı, cəbhədə atəşkəsə nail oldu, iqtisadiyyatı dirçəltdi. Azərbaycanın müasir tarixində
misilsiz işlere imza attı. Heydər Əliyev dövrü Azərbaycan tarixinin, mədəniyyətinin, elminin, təhsilinin qızıl dövrünə çevrildi. Türk dünyasının bu böyük oğlunun danılmaz xidmətlərindən biri güclü, sabitliyə qovuşmuş Azərbaycan idisə, digəri özünə layiq varisin yetişdirilməsiydi. O, öz baxışlarını, ideyalarını, öz yolunu davam etdirməyə qadir bir prezident yetişdirdi. Uzunömürlü bir dövlətçilik məktəbi və bu məktəbi ondan sonra davam etdirə biləcək bir şəxsiyyət qoyub getdi. Prezident İlham Əliyev sübut etdi ki, o, həqiqətən də öz sələfinə layiq rəhbərdir. Azərbaycanın bugünkü inkişafı bir tərəfdən Heydər Əliyev duhasının qələbəsidirsə, digər tərəfdən varisin uğurudur. Bugün Heydər Əliyev ideyalarını yaşadan və həqiqətə çevirən Azərbaycan sabaha qətiyyətli addımlarla gedir, müstəqillik yollarında inamla irəlidir. Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri, Ulu Öndərin ömürgün yoldaşı, görkəmli oftalmoloq, akademik Zərifə xanım Əliyevanın məzarını ziyarət etdilər.
Dövlət başçısı və ailə üzvləri, görkəmli dövlət xadimi Əziz Əliyevin və görkəmli alim Tamirlan Əliyevin məzarlarını da ziyarət etdilər.